bu vəsatətlər əslində bir çox məqamlara aydınlığa gətirdi. Biz gördüyümüz kimi həmin Elçin Əliyev orada birbaşa qışqıraq dedi ki, bildirdi ki, hakimə bizi buna məcbur edən insanlar birbaşa bura gətirilməlidir və o Müdafiə Nazirliyinin işçiləri olduğunu və prokurorluğun işçiləri olunması haqqında dedi. Və bundan sonra onları müdafiə edən vəkillərin vəsadətləri demək, dinlənildi. Həmin vəsadətlərdə nələr tələb olunurdu? İlk növbədə işin istintaqa qaytarılması məsələsi var idi. Eləcə də Xanlar Vəliyev və onun dəstəsinin o işdə adları keçməsi, onları bu məşğələ başçılarına çağırılması, çıxışlarının dinlənilməsi idi. Hikmət Həsənovun çağırılması idi və Müdafiə Nazirliyinin yüksək rütbəli insanların həmin məhkəmə proseslərinə çağırılması və dəvət olunması idi. Bundan əlavə onlar həm də mütəşəkkil qrup şəklində olduğuna etirazlarını bildirdilər və əgər bu qrupsa, bu qrupun bütün nümayəndələri burada olmalı olduğunu bildirdilər. Misal üçün belə deyək də, əgər bunlar sifarişi yerinə yetiriblərsə, bunlar icraçılardır. Əgər mütəşəkkil qrupdan söhbət gedirsə, onda bunu sifariş verənlər, bunu göstəriş verənlər, bunu planlaşdıranlar, bunu həyata keçirənlər, bütövlükdə bu hadisədə iştirak etmiş insanların hər birinin burada məhkəmə prosesində iştirakın təmin olunmasının ilə vəsadət qaldırdılar. Düşünürəm ki, bir məqamlar, çox məqamlara burada aydınlığa gəldi. Görünən odur ki, növbəti prosesdə artıq bu insanlarla danışmağa başlayacaqlar və inanıram ki, bu məhkəmədən sonra istintaq qrupunun artıq başqa çıxışı olmayacaq. Çünki keçən məhkəmədə biz gördük ki, birbaşa Müdafiə Nazirinin özünün adı çəkildi, Xanlar Vəliyevin adı çəkildi. Eyni ilə bu da bu prosesdə də həmin hadisələr izlənməyə başlandı və vəsadətlərdən də göründü ki, həmin adamların bu məhkəmədə iştirak edilməsi labid olduğunu göstərir. Düşünürəm ki, heç bir halda artıq qaçılmaz olacaq ki, o insanlar məhkəməyə bu gün cəlb olsun. Eləcə Hikmət Həsənovu, Xanlar Vəliyev, Şəhvət İmranovu, Zakir Həsənovu və Necmettin Sadıqov və digərləri.